Надежда Теффи. Həyat və yaxalıq. İnsan xəyallarında elə təsəvvür edir ki, əşyalar üzərində sözsüz hökmə malikdir. Bəzən heç də gözə çarpmayan bir əşya həyatımıza daxil olub onu fırladır, baş ayaq edir. Taleyini lazım olan tərəfə deyil, başqa səmtə aparır. Oля Rozova çox dürüst insan, düzgün bir xanım idi. Sakit, utancaq xasiyyətə malikdi. Diqqət çəkmək istəmirdi, ərini vəfalı məhəbbətlə sevirdi. Sadə həyat yaşayaraq ona qane olurdu. Lakin bir dəfə necə oldusa, qadın qonaq həyətinə getdi. Orada manufaktura mağazasının vitrinini nəzərdən keçirəndə qadın üçün kraxmallı sarı lentlə bəzədilmiş yaxalıq gördü. Düzgün qadın olduğu üçün düşündü. Bir bax, gör nələri fikirləşiblər. Sonra mağazaya daxil olub yaxalığı aldı. Evdə onu güzgü önündə taxıb baxdı. Sən demə bu sarı lenti öndən deyil, yan tərəfdən bağlayanda qeyri-adi bir şey alınır. Yəni pis deyil, gözəl görünür. Lakin yaxalıq kofta tələb etdi. Köhnə koftaların heç biri ona uyğun gəlmirdi. Oля bütün gecəni əzab çəkdi. Səhər isə qonaq həyətinə gedib ev xərcləri üçün ayrılan puldan kofta aldı. Geyinib baxdı. Hər şey qaydasında idi. Gözəl görünürdü. Lakin yubka yaxalığın bütün tərzini pozurdu. Yaxalıq açıq-aydın, dərin qatları olan yubka istədi. Pul yox idi. Lakin qadın yarı yolda qalası değildi ki. Oля gümüşləri və qolbağını lambarda qoydu. Qəlbində bir narahatlıq, qorxu vardı. Və yaxalıq yeni başmaq tələb edəndə yatağa düşüb bütün gecəni ağladı. Səhəri gün o saatsız idi. Lakin yaxalığın sifariş etdiyi başmağı alıb geyinmişdi. Axşam bəyaz üzlə, utanaraq, kekələyərək öz nənəsinə deyirdi. Sizin yanınıza bir dəqiqəlik qaçıb gəlmişəm. Əri bərk xəstədir. Həkim ona tapşırıb ki, hər gün bədənini konyakla ovuşdursunlar. Lakin bu çox bahalıdır. Nənə mərhəmətli idi. Və səhəri gün Oля yaxalığın xarakterinə uyğun ola biləcək şlyapa, kəmər və əlcək aldı. Növbəti günlər daha çətin idi. Qadın bütün qohum və tanışlardan yalan danışaraq pul dilənirdi. Sonunda isə eybəcər, zolaqlı bir divan aldı. Bu divan özünün, dürüst ərinin və qoca oğru aşpaz qadının ürəyinə heç yatmırdı. Bu aşpazı bir neçə gün öncə yaxalıq işə götürülməsini tələb etmişdi. Qadın qəribə həyat yaşamağa başladı. Bu öz həyatı yox, yaxalığın həyatı idi. Yaxalığın aydın, dürüst olmayan qarışıq tərzi vardı və Oля onu dinlədikcə öz yolundan azırdı. Bəyəm sən İngilis yaxalığısan ki, məndən soya yeməyimi tələb edirsən? Əgər ingilissənsə, onda niyə sənin lentin sarı rəngdədir? Bu yüngül həyat nəyə lazımdır? Mən bunu anlamıram. Bütün bunlar məni aşağı sürükləyir. Oля yaxalığa deyirdi. Zəif və xaraktersiz məxluq olduğu üçün qadın tez pes etdi və özünü buraxdı və yaxalığın idarə etdiyi alçaq axın ilə üzü aşağı üzməyə başladı. Qadın saçlarını kəsdi, siqaret çəkməyə başladı və iki mənalı sözlərə ucadan qəhqəhə çəkib gülürdü. Qəlbinin dərinliklərində, düşüncələrində öz vəziyyətinin dəhşətini anlayırdı. Yəni axşam, hətta günorta yaxalığı camaşırxanaya göndərəndə qadın ağlayır, dua edirdi. Lakin çıxış yolunu tapa bilmirdi. Bir dəfə hər şeyi dürüst ərinə demək istədi.
ve bunu etti. Lakin adam xanımının zarafat ettiğini düşündü. Arvadına xoş olsun deyə sözlərinə güldü. Bir dəfə şam yeməyindən sonra bir tələbə onu evə qədər yola salmağı təklif etdi. Oля düşünənə qədər yaxalıq razılıq verib təşəkkür etdi. Elə təzəcə faytona əyləşmişdilər ki, tələbə pıçıldadı. Mənim əzizim. Yaxalıq isə cavab olaraq güldü. O zaman tələbə qadını qucaqlayıb düz dodağından öpdü. Tələbənin bığları nəm idi və bütün öpüşündən yeməkdə ikram edilən duzlu balıq dadı gəldi. Oля utandığı və peşman olduğu üçün az qala ağlayacaqdı. Yaxalıq isə onun başını çevirib dedi. Elə bu? Sonra tələbə və yaxalıq romanları dinləmək üçün restorana getdilər. Kabinetə keçdilər. Axı, burada musiqi filan yoxdur. Oля qəzəbləndi. Lakin tələbə və yaxalıq onu saymırdılar. Onlar likör içir, abırsız sözlər danışır və öpüşürdülər. Oля evə səhər qayıtdı. Qapını ona dürüst əri açdı. Onun üzü bəyaz idi. Əlində isə Olya'nın masasından tapdığı lombard kvitansiyalarını tutmuşdu. Sən hardaydın? Mən bütün gecəni yatmamışam. Hardaydın? Qadının ürəyi əsirdi. Lakin yaxalıq məharətlə öz xəttini yeridirdi. Mən hardaydım? Tələbə ilə veyillənirdim. Oля, canım Oля, sənə nə olub? Söylə, niyə əşyaları lambarda qoymusan? Satov və Yanixgildən niyə borc pul götürmüsən? Pulları nə etmisən? Pulları nə etmişəm? Başına daş salmışam. Və əllərini cibinə soxub heç vaxt etmədiyi bir hərəkət etdi. Qadın ucadan fit çaldı. Bəyəm o, bu axmaq, başlarına daş salmışam kəlməsini bilirdimi? Bunu o mu dedi? Dürüst ər onu tərk edib başqa şəhərə köçdü. Ən acınacaqlısı o idi ki, əri gedən günün səhəri yaxalıq cibindən itdi. Utancaq Oля bankda çalışır. O elə abırlıdır ki, bucaq sözü duyanda qızarır. Çünki bucaq qucaqlamaq sözünə yaxındır. Siz soruşacaqsınız, bəs yaxalıq necə oldu? Bəs yaxalıq hardadır? Sizə cavabım bu olacaq. Axı mən nə bilim hardadır? Onu yumaq üçün çamaşırxanaya vermişdilər. Cavabı da qoy onlar versinlər. Həyatdır da.